Bir-bir hesab ilə başa çatan qalmaqallı Ayel Qarabağ oyunundan sonra keçirilən mətbuat konferansında Ağdam təmsilçisinin baş məşqçisi Qurban Qurbanov oyunun sonlarında zakeşlərin meydana yad cisimlər atmasına və komanda üzvlərini təhqir etməsini şərh edib. Qurbanov bildirib ki, futbol adına yaraşmayan olaylarla bağlı son qərarı UEFA verəcək. Əlbəttə ki, istəməzdi ki, oyunun sonunda belə hal yaşansın. Qərara gəldikdə, yəni buna UEFA baxacaq və UEFA nümayəndəsi ilə də sadəcə sonda o da təşəkkür elədi. Yəni biz özümüzü nə cür apardıq, nə cür davrandıq və çünki o da görürdü ki, yəni azarkeşlər həddindən artıq agresiv idilər. Çünki orada həm yəni bəzi şeylər atdılar futbolçuların üzərinə, yəni vurdular, birinin başına dəydi, birinin qoluna dəydi. Və əlbəttə ki, belə şey yəni təsir eləməz bizlərə. O da onu görürdü və görürdü ki, mən maksimum çalışırdım ki, futbolçularımı sakitləşdirməyə. Düzdür, sonda biraz məndə də özüm biraz agresiv apardım. Amma hər bir halda düşünürəm ki, biz yəni Bakıda yenə idman prinsiplərini qoruyub saxlamağa çalışacağıq. Yəni biz çünki bizim işimiz meydanda özümüzü doğru düzgün idarə etmək və yaxşı nəticə əldə etməkdir.